Hər il mayın 20-si travmatoloqların peşə bayramı, ümumdünya travmatologiya günü kimi qeyd olunur. Orqanizmin bünövrəsi və dayağı sayılan sümüklərimizin sağlamlığı həyat əhəmiyyətlidir. Sümüklərimizin sağlam olmağı üçün onlara necə qulluq etməliyik? Bu sualın cavabını Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində uzman doktor ortoped travmatoloq Kənan Mirzadə deyib. Süd məhsulları bəli, süd və süd ürünləri bol kalsium, fosfor taşıdığı üçün süd məhsulları sümük formalaşmasında çox önəmlidir. Çünki kalsium, sümüklərimiz kalsium deposudur əslində. Günəşdə gəzmək. Günəşdə gəzmək də bəli. Günəşdə çünki D vitamini dərimizdə oluşur. Təbii ki, bəzi məsləklərlə, yəni işlərlə məşğul insanlar var ki, günəş işığı görmür. Belə zamanlar bu insanların D vitamini takviyəsi almaq lazımdır. Yəni D vitamini əlavə D vitamini qəbul eləmək lazımdır. Çünki D vitamini digər vitaminlər kimi meyvələrdə və yaxud yeməkdə, hər hangi balıqda çox olmadığı üçün, sadəcə dərimizdə oluşduğu üçün takviyə olaraq dışarıdan, qıraqdan alınması D vitamininin çox önəmlidir. Doktor, həmçinin sümüklərin süni şəkildə uzadılmasının və forması dəyişməyində mümkün olduğunu, amma çox əhəmiyyətli səbəb olmadığı təqdirdə bu əməliyyatların icra edilməsini məsləhət görmədiyini bildirib.